Salam əziz izləyicilər, əziz məntiq sevərlər. Uzun bir aradan sonra Etibar Lətifinin kitabından qarşınızdayıq. Hal-hazırda izahını çəkdiyimiz hissə Etibar Lətifinin dövlət qulluqçuları üçün, magistrlər üçün nəzərdə tutduğu məntiq kitabındandır. Deməli, bizim bu məntiq kitabımızın qrupu var. Hansı ki, dövlət qulluğuna, magistra hazırlaşan şəxslər üçün nəzərdə tutulub və sıfırdan məntiqimiz mövzu ən xırdalıqlarına qədər, qaydalarına qədər həmin qruplarımızda öyrədilir və Etibar Lətifinin kitabını əhatə edən bu məntiq qrupumuzda istədiyiniz, istənilən, başa düşmədiyiniz sualı atırsınız və mən özüm cavablayacağım. Qrupa qoşulmaq üçün bir dəfəlik ödəniş 50 manatdır. Əgər qrupa qoşulmaq istəyirsinizsə, aşağıdakı əlaqə vasitələrindən bizlə əlaqə saxlaya bilərsiniz. Başlayaq sudoku məsələlərindən. Deməli, bu sudoku məsələlərimiz dövlət qulluğu imtahanına tez-tez düşən suallardan biridir və burada ilk öncə bizə sadəcə bir qayda verilməlidir ki, bizə qeyd olunan, bizdən istənilən rəqəmlər və bax burada şərtdə verir. 1-dən 5-ə qədər ədədlər elə yazılmalıdır ki, eyni sətr və eyni sütunda həmin ədədlərdən sadəcə bir dəfə istifadə olunsun. Və burada bizə sual işarəsini, yəni sual işarəsinin yerinə uyğun gələn ədədi soruşursa, birinə Y, birinə L, birinə S yazır. Deməli, mən burada nə edirəm? İlk öncə bunun bir qaydası var ki, ən çox rəqəm verilən sıradan başlayın. Məsələn, mən aşağı sıradan başlayıram. 1, 3, 4 hissə veriləndən. Məsələn, burada 1-dən 5-ə qədər ədəd yazıramsa, 1, 3, 4 verilibsə, 2 ilə 5 lazımdır. Mən 2-yi bilirəm ki, bu sıraya yazamaram. Nəyə görə? Çünki burada bir dənə 2 var. Ona görə bu 2-ni buradan silirəm və 4-ün yanına yazıram 2-yi. 2-yi 4-ün yanına yazıramsa, bunu biraz balacalaşdıraq. 2-yi 4-ün yanına yazıramsa 5 avtomatik olaraq bura gələcək. Düzdürmü? İndi baxın bura. 1, 2, 5 var. 3 ilə 4-ü yazmalıyam. Düzdürmü? 3-ü mən S olan yerə yaza bilmərəm. 3-ü yazıram yuxarı. 3-ü yazıram yuxarı. 3-ü yazıram yuxarı. 4-ü yazıram S-in yerinə. S-in yerinə yazıram 4. Bax, bu isə 4-dür. Bu isə 4-dür. S'imiz oldu 4. İndi baxaq görək 2 sıramız, bax bu sıramız tamamlanıb. İndi baxaq görək başqa hansı sıramız var. 4 var, 3 var. 4 var, 3 var, 2, 5, 1 lazımdır. 5-i buraya yaza bilmərəm, 2-yi də buraya yaza bilmərəm. Mən buraya yazıram 1-i. Düzdürmü? 5 ilə 2 lazımdır bizə və bu şərtə əsasən mən buraya 2 yazıram, burada 5 yazıram. Sonra deməli, bu hissəmiz də düzəldi. 1, 2, 4, 5, Y-də 3'dür. Y'yi də tapırıq 3. Baxın bu hissəyə görə. Bura 1 yazıramsa 2 var, 4 var, 5 var, yazıram 3. Y'nin yerinə 3 yazanda, baxın 2 var, 3 var. 1, 4, 5 yaza bilərəm. Düzdürmü? 1-i burayla buraya yaza bilmədiyimə görə mən 1-i buraya yazıram. 1. 1'i yazıram bura. İndi qaldı 4 ilə 5'imiz. 5'i buraya yaza bilmədiyimə görə 5'i buraya yazıram. 4'ü də buraya yazıram. Bu hissəmiz də tamamlandı. İndi bizim bir dənə qaldı L hərfimiz. 1, 2, 3 var. 4 ilə 5 yazmalıyıq. 5'i elə yaza bilmədiyimə görə elə 4 yazıram. Bu niyə belə eləyir? Elə 4 yazıram. 2'nin yanına da 5 yazıram. Deməli, L hissəsi elədi neçə? 4. Və bizdən bunların cəmini soruşur. 8, 3 də gəlirik 11 D variantı. Yəni bu şəkildə biz misalımızı sərbəst və sakit formada tapa bilərik. İkinci sualımızda maksimum yaxınlaşdırmadayıq. Bəli. İkinci sualımızda yenə eyni qaydadadır. Baxın, 1, 2, 3, 4, 5 eyni təkrarlanmadan yazmışıq və bütün ifadələri yoxlamışıq. X-in yerinə 4 düşüb, Y-in yerinə 4 düşüb və bunların cəmi bizə 8 verəcək. Yəni şərtimiz budur ki, ilk olaraq hardasa qeyd də eləyə bilərsiniz, yaza da bilərsiniz. Birinci olaraq ən çox rəqəm verilmiş sətirdən və yaxud da sütundan başlayın ki, digərlərinin yerinə hansı ədədi yaza bilib bilmədiyinizi misala baxan kimi görəsiniz.
Üçüncü sualda deyir cədvəlin xanalarına 1-dən 4-ə qədər ədədləri ilə yazın ki, eyni sətirdə və sütunda, həmçinin qalın xətlərlə hüdudlanmış 4 xanalı blokda, baxın məsələn 3, 4, baxın bu formada. Bu blokda deyir, heç bir ədəd təkrarlanmasın. Tamam, nəzərə alarıq. İlk öncə başlayaq. 3, 4 varsa mən 1-i bura yaza bilmərəm. Onda avtomatik olaraq baxın. 1-i bura yazıram, 2-ni bura yazıram. 1, 2, 3, bura 4 yazıram. Düzdürmü? İndi baxın. 1, 4, bura 3 yaza bilmədiyimə görə bura 2 yazıram. 3 artıq yuxarıda var. Burada 3 yazıram. Y-ımız oldu 3. Düzdürmü? Bir sıramız tamamlandı. 2 sıramız, 3 sıramız tamamlandı. İndi baxıram mən nəyə? 1, 2, 3'ü x'a yaza bilmədiyimə görə 3'ü bura yazıram, x'a 4 yazıram. X bərabər eləyəcək 4'ə. Bir də sizə bir şey deyim. Əgər cavabdan əminsinizsə ki, məsələn, x-ımız 4'dür, y-ımız 3'dür, artıq bütün cədvəli doldurmağa ehtiyac yoxdur. Məsələn, deyirsiniz ki, hə, burada bəzi hissələr var ki, digərlərində məsələn alınmır. Burada məsələn 1, 2 yazanda 2'yi bura yaza bilməm, çünki aşağıda 2 var. Ona görə 1'i bura yazıram, 2'yi bura yazıram. Tamamlaya bilərsiniz. Sadəcə əgər düzülüş qaydasından əminsinizsə, x-la y-ı tapırsınızsa və sizdən də sadəcə x, y soruşursa, onda siz avtomatik olaraq cavabı götürün. Yəni vaxtınızı, Dövlət fonunda sizə verilən vaxtı bu sualların cədvəlini doldurmaqla işlətməyin. Ona görə cavabımız olacaq D variantı. Dördüncü sualda ABC rəqəmini istəyir və yenə də 1-dən 4-ə qədər ədədlərimiz olmalıdır. 1-dən 4-ə qədər ədədlərimiz olursa, baxın A-nın yerinə mən 2 yaza bilmirəm. 3 yazıram. B-nin 3, burada 2 yazıram. Düzdürmü? A oldu 3. 3 ilə başlayan ədəddirsə, baxın, bu variantları silirəm. Digərlərinə heç baxmıram da. Sonra baxıram. A-mız neçə idi? 3 idi. İndi 1, 3 varsa 4 ilə 2-ni yaza bilərəm. Mən 2-ni bura yaza bilmədiyimə görə bura 4 yazıram. Bura 4 yazıram. Burada 2 yazıram. Düzdürmü? Və buna əsasən 2, 3 var. 1, 4 yazmalıyam. Düzdürmü? 1, 4 yazmalıyamsa 4'ü buraya yazsaq, 1'i de buraya. Burada 1 yazacağım. C olacaq 1. İndi bura baxın. Aha, C 1 səhvdir. Baxın, görürsünüzmü? Bizim 1 ilə bitən variantımız yoxdur. Deməli C 1 deyil. Mən yerlərini dəyişməliyəm. Nəyə görə? 3-dürsə, ya 3 deyil, 2'dir. 2 3 yok. Yani sildim səhvəz. 4 2 mən C-yə 4 yazıram. Bura 1 yazıram. Çünki 3 ilə 4 ilə bitən bütün şərtlərimiz ödəyir. B-yi tapmaq üçün isə 2, 4'ü bura yaza bilmərəm, 1'i bura yaza bilmərəm. Bura 1 yazıram. Bura 4 yazıram. Bura 3 yazıram. Baxaq bura düzdürmü? 3 334. Bu yazım məni dəli elədi ki. 1 2 3 4 1 3 2 4 bəli uyğun gəlir. 334 cavabımız elədi A variantı. 5-ci sualda yenə Y, L, S, I, G hərflər elə yazılmalıdır ki, yenə 1, 2, 3, 4 hərfləri kimi sətirdə və sütunda təkrarlanmasın. Və buna əsasən deyir, sual işarəsinin yerinə, yəni bu sual işarəsinin yerinə hansı ədəd yazılmalıdır? Y, L, S, bura S yaza bilmərəm, bura I yazıram, burada Q yazıram. Düzdür, birinci sıramızı tamamladıq. İndi ən çox hansı var? L, Y, S var. Biz yazmalıyıq I ilə Q-yu. Düzdürmü? I-yi bura yaza bilmərik, bura Q yazıram. Çünki burada Q-nun qarşısında I var. I də bura yazıram. Bu niyə belə edir, onu bilmirəm. Hara yazdıq bunu?
Deməli Q buraya yazıram, I buraya yazıram. Düzdürmü? Sonra bura Q yazıram, bura I yazıram. İndi etabın içərisindən baxıram. I, Y, Q var. L'yi bura yaza bilmərəm. Bura S yazıram. Bura L yazıram. Başa düşdünüzmü? Mən sual işarəsinin yerinə I-yi yuxarıdan yazmışıq. Yuxarısına. Q-yu aşağısına yazmışıq. Y-yi ortaya yazmışıqsa bizə çatmayan hərflər S-lə L-dir. S-lə L-dir. S bu tərəfdə, bu hissədə olduğuna görə, L də burada olduğuna görə mən yerlərini dəyişirəm. S-i sual işarəsinin yanına, L-i də S-in altına yazıram. Sual işarəsinin yerinə olacaq S hərfi. 6-cı sualda. 6-cı sualda yenə eyni qaydadadır. A, B, C, D, Y hərflər lazımdır. Sual işarəsini soruşur. İlk öncə biz bu üstəgələk işarəsinə oxşar işarəyi tamamlayaq. A, B'yi bura yaza bilmərəm. Bura B yazıram. C, D, burada Y yazıram. İndi bu hissəni tamamlamalıyıq. Deməli, gəlin belə deyək də, hər sətrə bir hərf əlavə elədiksə, məsələn, B, C, D, C, D, Y. Mən C'yi bura yaza bilərəm. Çünki, məsələn, C'yi bura hər ikisini yaza bilərəm. C, sonra bura Y yaza. Baxın, gəlin belə deyək, belə izah edeyim sizə. Bizim burada çatışmayan hərfimiz A, B varsa C, D, Y'dir. Düzdürmü? Mən Y-yi nə bura yaza bilmərəm. Çünki hər ikisində yuxarıda Y var. B-nin yerinə yazıram Y. Düzdürmü? B-nin yerinə Y yazıramsa, deməli Y hərfini silirəm. D hərfini bura yaza bilmədiyimə görə Y-nin yerinə D yazıram. Burada C yazıram. Aydındırmı? Axırıncı sıramız tamamlandı. Buna əsasən B-A-Y hissəsini tamamlayıram. B-A-Y hissəsində qalacaq bizə D-C. Mən C-yi bura yaza bilmədiyimə görə, bura bir dənə D yazıram, burada bir dənə C yazıram. Bu hissə də tamamlandı. İndi baxın bura. Bu hissədə bir dənə C hərfi var. C hərfi varsa, mənə lazımdır A, B, D, Y. Düzdürmü? İndi baxaq görək. Mən A-yı bura yaza bilmərəm. Nəyi, hansı hərfi hara yaza bilmərəm deyim. C hərfini yazmışıq. 3 dənə yerdə də var. C hərfinə ehtiyacımız yoxdur. D hərfinə baxaq. D hərfini bura yaza bilmərəm. Bu iki yerə yaza bilmərəm. Düzdürmü? Sual işarəsini yenə yaza da bilərəm, yazmaya da bilərəm. Başqa hərfə baxaq. Y hərfinə baxdıqmı, Y hərfində onu kimi yaza da bilərəm, yazmaya da bilərəm. Baxırıq nəyə? A hərfinə. A hərfi baxın, görürsünüz bu hissədə çatmır. A hərfini ikinci yazdım, A hərfi getdi. C hərfi də getdi. Qaldı B, D, Y. B-yi sual işarəsinin yanına yaza bilmərəm. Çünki sual işarəsinin altında B hərfi var. C, A yazılıbsa, Y-yi bura yaza bilmərəm. Sonra qaldı, məsələn, B-yi bura yazsam, B-yi bura yazsam. B-yi bura yazsam. Aha, D'yi də, Y'yi yaza bilmərəm. B'yi yazıram bunun yanına. Düzdürmü? B'ni yazıram bunun yanına. Bura olacaq A. A, C, D, Y. A, C, D, Y. Burada olacaq B'dirsə. Aha, sual işarəsinin yerinə B'dir. Baxın, burada A, C, D, Y'dirsə, bax burada B'dir. Bu nədir? Bu hissədə B'dir. B. Burada A, B, C, D. A, B, C, D. Həddi burada D, burada D. Sual işarəsinin yenə bu olacaq. Çünki mən buradan bunu yaza bilmərəm. Biraz qarışıq testimiz oldu. Cavabımız budur. Yəni ifadəni düzüb qoşanda biraz maraqlı testdir. Əvvəllər qəzetlərdə crossword olurdu. Bax, həmin o crossworda oxşuyur. İndi burada deyir ki, yenə 4 saylı tapşırıq, 4 dənəli tapşırıqlardır və hər xətlərlə hüdudlanmış hissədə eyni bir dənə ədəd olur. Məsələn, 1, 4, 6 varsa, mən buraya yazıram 2, 3, 5-i. Düzdürmü? 3'ü hər iki burada yaza bilmirəm. Ona görə 3'ü mən yazıram bura. Bu niyə belə eləyir? 3'ü yazıram bura.
İndi 5'e baxaq. 5'i buraya yaza bilmədiyimə görə 5'i buraya yazıram, 2'yi də buraya yazıram. Düzdürmü? Bu 5'imiz biraz yekə oldu. 5'i yazıram bura, 3'ü də yazıram bura. Sonra birinci sıra düzəldi. Sual şöhrəmiz ikinci etapdadır. İkinci sıramıza düzəldi. 6 var, 3 var. 1, 2, 4, 5 lazımdır. 2'yi buraya yaza bilmərəm, 2'yi buraya yaza bilmərəm. 2'yi yazıram bura. 4, 1'i buraya yaza bilmərəm. Buraya yazıram 1. Buraya yazıram 1. 1 yazıram. Yuxarı hissəyə də yaza bilməzdim. Burada çatışmayan rəqəm 5'dir. Burada çatışmayan rəqəm 4'dür. İkinci sıranı da düzəltdim. İndi baxaq. 1, 5, 4, 2 varsa 3'ü buraya yaza bilmədiyimə görə bura 3'ü yazıram. Artıq əsəbləşirəm. 3 yazıram bura. Ona görə telefon üzərində izah edirəm. 3 yazıram. 1, 2, 3, 4. Burada 5 yazıram. Aha 5 yaza bilmirik. Yəni görək. Nə çatmır bizdə? İlk görücünün bəlı ilə 1, 3 yazmışdıq. Hə. 1, 2, 3, 4, 5. Ha bura 6 yazıram. 6'mız yazımızdan çıxmışdı. Deməli 6, 2 varsa biz yazmalıyıq 1, 2, 5, 4. Aha, baxaq görək 1'i haralara yaza bilmirik. Birinciyə yaza bilmirik. Sual işarəsinin yerinə kesinlikle 1 deyil. Çünki sual işarəsinin ifadəsində 1 var. 2'də deyil. Çünki sual işarəsinin yuxarısında 2 var. Sonra mən nə yaza bilərəm? Gəlin bir də tamamlayaq. 6, 3 var. 2 var. Biz yazmalıyıq 2, 4, 3, 4, 5. 4'ü buraya yaza bilmərəm. 3'ü buraya yaz. Sual işarəsinin yerinə 3'dür. Baxın, 3'ü buraya yaza bilmirəm. Burada yaza bilmirəm. Düzdürmü? Amma 3'ümüz var. 3 deyil. Kesinlikle cevap deməyək. 6 var, 3 var. Bizə lazımdır 1, 2, 1, 4, 5 lazımdır. Düzdürmü? 4'ü buraya yaza bilmərəm. Buraya yaza bilərəm. İndi digər seçeneğe baxaq. 5. Aha, 5'i buraya yazsam mən. Buraya yazsam 5'i. Mən 5'i buraya yazsam. 1, 2, 3, 4, 5. Buraya yazacağım 6. 5 getdi. Cavablarımızdan 5'i də sildik. 3, 6, 2, 5 varsa 1 ilə 4 yazmalıyıq. 1 ilə 4'ü də elə yerə yazmalıyıq ki, baxın, sual işarəsinin yerində 1 ola bilməz. Çünki 1 yazsaq bu 1 ilə toqquşacaq və cavabımız olacaq 4. Aydındırmı? 3 də olmur. Çünki 3 ilə eyni sıradadır. D variantı bizim düzgün cavabımızdır. 8-ci sualımız da eyni bu qaydadadır. İstəsəz sərbəst işləyin, istəsəz işləyin yorumlara yazın. Yəni bunları sizə sərbəst olaraq verirəm. 8, 9, 10-cu sual. 3 dənə sualı sizlərə sərbəst həll olaraq verirəm. Yorumlarda cavablarınızı gözləyəcəm. Əgər hər hansı bir sualınız yenə yaransa, mən qeyd etdiyim əlaqə vasitələrindən mənlə əlaqə saxlaya bilərsiniz. İzlədiyinizə görə təşəkkürlər. Hər birinizə uğurlar.